Gəlin mitral qapaq çatışmazlığı barədə danışaq. Çatışmazlıq sol qulaqcıq və sol mədəci arasındakı qapağın yumşaq olmasıdır. Sol mədəciyin SM olaraq qeyd edirəm. Sizə aorta qapağından aortaya və bədənin qalan hissəsinə gedən yolu göstərəcəyəm. Mitral qapaq çatışmazlığı zamanı qan sol qulaqcığa geri qayıdır. Daha sonra qan oradan ağciyər sisteminə geri qayda bilər. Ağcıyərdən gələn ağcıyər venalarından bu xətləri çəkirəm. Lakin qan sol qulaqcıqdan ağcıyər venalarına, oradan da ağcıyəllərə geri qayıdır. Qan normal halda sol mədəcikdən aortaya, oradan isə bütün bədənə axmalıdır. Lakin mitral qapaq çatışmazlığı zamanı sol mədəcikdən sol qulaqçığa, oradan isə ağcıyəllərə və ya ağcıyər sisteminə geri qayıdır. Bu da bəzi simptomların yaranmasına səbəb olur. Hazırda ekranda mitral qapaq çatışmazlığı olan insanın ekokardioqrafiyasını görürsünüz. Göy işıq ürək yığılması zamanı sol qulaqçığa qaydan qandır. Normal halda ürək yığıldığı zaman qan aortaya gedərək bütün bədənə yayılmalıdır. Göy işıq qanın mitral qapaq çatışmazlığı zamanı sol qulaqçığa geri qaytdığını göstərir. İndi sizə mitral qapaq çatışmazlığını yaradan əsas səbəblər barədə danışmaq istəyirəm. Digərlərini də qeyd edəcəyəm. Onlardan birincisi sol mədəciyin genişlənməsidir. Sol mədəciy genişlənərək ürək əzələsinin gərilməsinə səbəb olur. Bu da mitral qapağın lazımi şəkildə bir-araya gələ bilməməsinə səbəb olaraq qapaq çatışmazlığına gətirib çıxarır. Sol mədəciy genişlənməsini göstərə bilmək üçün xarici doğru ox təsvir edirəm. Əgər boşluq genişlənirsə, mitral qapaq da genişlənir. Nəticədə effektiv şəkildə bağlanıb bilmir. Sol mədəciyin genişlənməsinə miyokard infarktından sonra baş verən proseslər təkan verir. Yenidən qurma prosesləri miokard infarktından sonra ürəyin fəaliyyətini bərpa edə bilmək üçün onun formasında müxtəliflik yaratmağa çalışır. Digər səbəb isə genişlənmiş kardiyomiyopatiya xəstəliyidir. Ürək əzələsinə xas olan xəstəlikdir və əzələnin genişlənməsinə səbəb olur. İshemik və qey-ishemik səbəblərdən yarana bilər. Tac damar arteriyasında xəstəlik mövcuddursa, bu da baş verə bilər. Ürək prosesi kompensasiya etmək üçün genişlənə bilər. Xəstəlik həm də genetik səbəblərdən və ya spirtli içki və toksik maddə qəbulundan yarana bilər. Mitral qapaq çatışmazlığının digər səbəbi oynaq revmatizmi xəstəliyidir. Mitral qapaq çatışmazlığı oynaq revmatizminin ilk fəsadıdır. İkinci fəsad isə mitral stenozudur. Bu bir neçə dəfə oynaq revmatizmi keçdikdən sonra baş verir. Digər səbəb isə endokarditdir. Bu zaman qapaqlarda infeksiya yaranır, bu da qapağın böyüməsinə və ya qapağın bağlanmasına mane törədən bəzi şeylərin yaranmasına səbəb olur. Digər səbəb məməyə bənzər əzələnin funksiyasının pozulması və ya yırtılmasıdır. Proses vətər bağlarının da yırtılması və ya funksiyasının pozulması ilə birgə baş verir, çünki hər ikisi bir-biri ilə əlaqəlidir. Səhfəni bir qədər yuxarı qaldırın. Məməyə bənzər əzələ ilə bağın funksiyasının pozulmasına geri dönəcəyik. Sonuncu səbəb isə qapaqda əhəngləşmənin yaranmasıdır ki, qapağın effektiv bağlanmasına maneə törədir. Məməyə bənzər əzələlər və tərbağa yenidən geri dönək. Ekrandakı təsvir sol mədəciyyə kəsiyidir. Məməyə bənzər əzələlər mavi rənglə, vətər bağı isə boz rənglə təsvir olunub. Bu qapaqların effektiv şəkildə açılıb bağlanmasını təmin edən dayanıqlı sistemdir. Bağın mitral qapaqla əlaqəli olduğunu görə bilərsiniz. Onları təsvir edim. Sol qulaqcıq və aorta buradadır, sol mədəci isə buradadır. Məməyə bənzər əzələvə ya bağ yırtılması zamanı qapağın qapaqcıqları ətrafda sallanır. Beləliklə açılma və bağlama mexanizmi səmərəsiz olur. Mitral qapaq çatışmazlığının əlamət və simptomlarından danışaq. Kəskin və xroniki mitral qapaq çatışmazlığı mövcuddur. Kəskin mitral qapaq çatışmazlığının əsas səbəbi ürəyin kompensasiya etməyə zamanı olmadığı vaxtda məməyə bənzər əzələ yırtılmasının baş verməsidir. Bu da ürək tutmasına səbəb olur. Xroniki mitral qapaq çaşılmazlığı zamanı xroniki tac damar xəstəliyi səbəbindən sol mədəciq genişlənir. Buraya genişlənmiş ishemi kardiyomiopatiya yazıram və məməyə bənzər əzələ yırtılmasına qayıdaq. Əgər belə bir şey kəskin şəkildə baş verərsə, ürəyin təzyiq dəyişikliklərinə uyğunlaşmağa vaxtı yoxdur. Bell'e lıçla ani və ya kəskin ağciyər ödəmə adlanan vəziyyət yaranır və bu insanda ürək çatışmazlığı yarada bilər. Təzili tibbi yardım belə vəziyyətdə dərhal müdaxilə etməlidir. Xroniki mitral qapaq çatışmazlığına səbəb olan genişlənmiş ishemik kardiyomiyopatiya və digər hər hansı səbəblər zamanı təzyiqə uyğunlaşmaq üçün yorğunluq və nəfəs darlığı yaranır. Ağciyər tıxanlıqlığı və ya ödəmi kəskin mitral qapaq çatışmazlığı qədər sürətlə inkişaf etmir. Gördüyümüz digər əlamətlər sol qulaqcıq genişlənməsidir. Bunu elektrokardioqrafiya və ya ekoda yaxud steteskop ilə dinləmə zamanı görmək mümkündür. Mitral zonada və ya təpə nöqtəsində holosistolik Q eşidilə bilər. Orta körpücük sümüyü xəttində 5-ci qabrıq arası boşluqda yerləşir. İndi isə mitral qapaq prolapsı barədə danışaq. Mitral qapaq prolapsı qapağın sol qulaqçığa doğru şişməsi və ya qabarmasıdır. Mitral qapaq çatışmazlığı küyə səbəb olmur, lakin qapağın funksiyası pozulursa, mitral qapaq çatışmazlığı zamanı küy yaranır. Şəkli böyüttükdə məməyə bənzər əzələlər bağı olan bağın təsvirini görə bilərsiniz. Normal qapaqlardan birini stilirəm, mitral qapaq prolapsının necə olduğunu göstərməyə çalışıram. Burada bir qədər donqarlıq var, çünki qapaq sol qulaqçığa doğru şişib Buraya oxu istiqamətləndirirəm. İşarə etdiyim sol qulaqcıq sol mədəciyik və aortanı görə bilərsiniz. Sistola zamanı sol mədəciyik yığıldıqda və qanın aortadan çıxması lazım olduqda mitral qapağının uçlarından birinin qapanması baş verir. Mitral qapaqcıqlardan biri sol qulaqcığa doğru bir qədər əyilir. Buraya da ox təsvir etdim. İndi isə mitral qapaq prolapsının səbəblərindən danışaq. Əsas səbəb idiopatikdir. Yəni səbəbin nə olduğu bilinmir. Digər səbəb mitral qapaq prolapsı zamanı birləşdirici toxumun pozulmasının meydana gəlməsidir. Bu zaman arteriyaların bəzilərini və bədən toxumalarının bir hissəsini təşkil edən Lazımı birləşdirici toxumaların yaranmasında problem olur. Marfan sindromu və ya Ehlers-Danlos kimi müəyyən hallarda mitral qapaq çatmazlığı baş verir. Mitral qapaq prolapsının əlamət və simptomlarından danışaq. Çox insanda simptomsuz keçir. Həkim ürək səslərini dinləyən zaman fərqli səslər eşidir. Bəzi insanlarda olan simptomları tibbacısı mitral qapaq prolapsı əlamətlərinə daxil etmişdir. Onların real sindrom olup olmadığı barədə də müzakirələr gedir, lakin bu tipik olmayan sin ağrısıdır. Angina xarakterli deyil, bu deməkdir ki, tac damarı xəstəliyi və tıxanığı zamanı rastlanan ağrı deyil. Xəstələr ürəklərinin çox sürətli və ya güclü döyünməsindən şikayətlənirlər, həmçinin nəfəs darlığı, başgicəllənmə və bayılma da yaşana bilər. Bayılma zamanı xəstə huşunu itirir. Vəziyyəti müəyyən etmək üçün stetoskopla ürək səsləri dinlənilir ki, bu zaman orta sistolik klik səsi eşidilir. Qapağın funksiyası pozulubsa, orta sistolik klikdən sonra mitral çatışmazlıq küyəşdirilir, lakin orta sistolik klik mitral qapaq prolapsu üçün klassik əlamətdir. Bilməli olduğumuz digər şey isə mitral qapağın yolxucu endokardit kimi xəstəliyinin olması riskini artırmasıdır. Qapaq normal olmadığı üçün bakteriyaların qapağa yerləşərək onun yoluxdurması ehtimalı yüksəkdir. Bundan əlavə mitral qapaq prolapsu aritmiyaya meylliliyi artıra bilər. Əvvəl də qeyd etdiyimiz kimi, mitral qapaq çatışmazlığına yol aça bilər. Bu da bəzi problemlərin yaranmasına sebep olur